Heydər Əliyev. Bu dahi şəxsiyyət Azərbaycanın və hər bir azərbaycanlının həyatında və taliyində silinməz izlər qoyub. Hər kəs bu şəxsiyyəti özünə məxsus şəkildə xarakterizə edə bilər. Amma danılmaz faktdır ki, bütün bu fikirlər bir həqiqətə söykənir. Heydər Əliyev Azərbaycanı sevən və bütün həyatını sevdiyi Azərbaycanına həsr edən, onun uğrunda çalışan, hər addımını vətəni və xalqı üçün atan, ürəyi hər saniyə bu məmləkət üçün döyünən bir şəxsiyyət, bir siyasətçi idi. Heydər Əliyevin hər bir kəsə, hər bir işə, hər bir qərara münasibəti bu amala söykənmişdi. İnsana sevgi, vətənə sevgi, xalqa və dövlətə xidmət. Heydər Əliyevin atdığı qəti addımlar, verdiyi qərarlar hər bir zaman sevgi ilə bağlı olduğu Azərbaycanın etibarlı gələcəyinə yönəlmişdi. Hətta vaxtı ilə özünün adına fond yaradılması ideyası irəli sürüləndə belə, o ilk əvvəl Azərbaycanın maraqlarını düşünmüşdü. Bir neçə ildir ki, belə bir fikir çox adamlar tərəfindən irəliyə sürülür, mənim beynimdə də fırlanır ki, bir fond yaratmaq mənim adımla bağlı bir fond. Bir çox ölkələrdə bu var. Ümumiyyətcə, belə bir fond yaratmaq ki, bu fondun vasitəsilə mədəniyyətə, ədəbiyyata, bəzi başqa bu sahələrə kömək etmək, himayə etmək. Düşündükcə, bir daha mən belə fikirə gəlirəm ki, yəqin belə bir fond yaratmaq lazımdır. Mən bu yaxın vaxtlarda bu barədə yəqin ki, bir qərar qəbul edəcəyəm. Onun vasitəsilə də gələcəkdə ola bilər, belə təsirli yardım etmək olar. Azərbaycan artıq dünyada müstəqil bir dövlət kimi tanınır. Regionun lider dövləti olan Azərbaycan, beynəlxalq arenada söz sahibi bir məmləkət, özünə güvənən qüdrətli bir ölkə kimi qəbul edilir. Qarşıda müstəqil Azərbaycanı dünya dövlətləri sırasında mövqeyini daha da möhkəmləndirmək, onun dünyaya inteqrasiyasına təkan vermək kimi məqsədlər dururdu. Bu yolda, əlbəttə ki, dövlətlə yanaşı bütün cəmiyyətin, vətəndaşların bir olması əsas şərtlərdən idi. Heydər Əliyev fondunun 2004-cü il mayın 10-da Ulu Öndərin doğum günündə fəaliyyətə başlamasında həm də bir rəmzilik vardır. Fond, Heydər Əliyevin dövlətimizin möhkəmlənməsinə xidmət edən zəngin irsini öyrənmək və gələcək nəsillərə çatdırmaqla bərabər, onun vaxtı ilə önəm verdiyi, Azərbaycan üçün rəhbər tutduğu istiqamətlərdə fəaliyyət göstərməli idi. Elə ilk gündən, Azərbaycanın tərəqqisi və xalqın rifahı naminə geniş miqyaslı proqram və layihələr reallaşdırmaq, Azərbaycanın tarixi həqiqətlərini dünya ictimaiyyətinə çatdırmaq, milli mədəniyyət və incəsənətimizi dünyaya tanıtmaq kimi vacib məsələlər Heydər Əliyev fondunun hədəfləri sırasına daxil oldu. Fond görkəmli bir şəxsiyyətin həm adını daşımaqla, həm onun ideyalarını təbliğ eləməklə və eyni zamanda dünya xalqları içərisində doğrudan da tanınan Azərbaycan xalqı haqqında onun gördüyü işlər, müstəqil dövlətinin yaradılması uğrunda mübarizəsi demək olar ki, bu fondda artıq öz əksini tapıb. Heydər Əliyev fondu büyük bir misyon için kuruldu. Heydər Əliyevin ideallerini yaşatmak, yaymak için kuruldu. Heydər Əliyev 80 il yaşadı. İdealleri ise ebediyete kadar sürecek. Fond kendisini bu uzun süreli hedef için organize etmek durumunda. Mehriban hanımefendi ve çalışanları ve tüm ekibi bu karmaşık dünyada barışın möhkemleşmesi için hoşgörüye, toleransa nasıl kavuşuruz? Bunun için çalışıyorlar. Yarandığı günden ülke dahilinde müxtəlif sahelerde program ve layihalar hayata geçiren Heydər Əliyev fondu bugün faaliyet coğrafyasını genişlendirip ve fond öz faaliyetiyle artık beynəlxalq seviyede tanınır. Heydər Əliyev fondu Azərbaycanın fondudur ama onun həll etdiyi problemler globaldır.
Azərbaycanla məhdudlaşmır. Bu eyni zamanda göstərir ki, Azərbaycan dünyaya açıq bir ölkədir, demokratik bir ölkədir və ümumbəşəri qiymətləri yaxşı bilən, yaxşı qiymətləndirən bir ölkədir. Heydər Əliyev fondu ilə əməkdaşlıqdan böyük şərəf duyuruq. Fond cəmiyyətin bir sıra problemlərinin həllinə, səhiyyə, təhsil və bu cür sahələrə diqqət ayıran təşkilatdır. Heydər Əliyev fondunu sivilizasiya və inkişaf yönümlü təşkilat kimi xarakterizə edə bilərəm. Azərbaycanlılar öz qədim və zəngin tarix və mədəniyyətimizlə fəxr edirik və dünyada Azərbaycanı əsrlər boyu mədəniyyətlər və sivilizasiyalar qovşağı olan sülhsevər, qədim və bərəkətli bir torpaq kimi tanıtmaq istəyirik. Biz çalışıb yaratdığımız Azərbaycan mühiti, Azərbaycan atmosferi ümidvaram ki, sizin qəlbinizə toxunacaq və ölkəmizi daha yaxından tanımaq üçün Azərbaycana gələcəksiniz. Mədəniyyət və siyasət arasında bağlılıq artıq əsrlərdir ki, mövcuddur. Ölkələr və xalqların yaxınlaşmasında mədəniyyət və incəsənətin özünə məxsus yeri var. Bu mənada Heydər Əliyev fondunun Azərbaycanı zəngin mədəni irsimiz vasitəsilə olduğu kimi təqdim etməsi, ölkəmizi dünyaya, eləcə də dünyanı Azərbaycana tanıtması əvəz olunmaz nəticələrlə yadda qalıb. Məncə fond çox işlər görüb. Əvvəla o, Azərbaycanın ölkə kimi formalaşması tarixini, qədim tarixini, müasir tarixini, vendiki dövrünü tanıdıb. İkincisi isə o, Azərbaycanın müasir mədəniyyətini, müasir rəssamlarını, bəstəkarlarını və musiqiçilərini tanıdır. Fond ideologiyaya rəhbərlik edir. Bu ideologiyada mədəniyyət üstünlük təşkil edir. Müasir incəsənət muzeyi, xalça muzeyi, soyqırım muzeyi açılır. Əminəm ki, çox keçməyəcək və Azərbaycan dünyada mədəniyyət mərkəzi olacaq. Çünki bunun üçün hər şey edilir. Musiqinin özü də böyük bir siyasətdir. Mədəniyyətin özü bir siyasətdir. Heydər Əliyev fondunun müxtəlif sferalarda tədbirlərinə baxdıqca bu Azərbaycanın ümumiyyətlə bir daha dünyaya tanıtımı deməkdir ki, belə bir dövlət var, belə bir musiqisi var, mədəniyyəti var. O gözəl ciğramı. Это, конечно, для меня большая гордость, что фонд Heydər Əliyev мне доверяет такую честь. Heydər Əliyev fondunun mənə belə etimad göstərməsi, Azərbaycanı böyük konsertlərdə təmsil etməyim əlbəttə mənim üçün böyük şərəfdir. Səhnəyə böyük ustadlarla çıxıram. Qara Qarayev, Fikrət Əmirovun əsərlərini ifa edəndə hamı tərəfindən bəyənilir və onlar Azərbaycan mədəniyyəti ilə maraqlanır, Azərbaycan haqqında soruşurlar. Bütün dünyada artıq Azərbaycanın daha çox tanındığını müşahidə edirəm. Bu, Heydər Əliyev fondunun ən böyük nailiyyətidir. Heydər Əliyev fondu vasitəsilə Azərbaycanda həyata keçirilən mədəni diplomatik siyasəti dəstəkləyirik. Biz bunu Romada və bütün İtaliyada müxtəlif sahələr üzrə keçirilən tədbirlərdə görürük. Bizim məqsədimiz odur ki, mədəniyyət və incəsənət xalqların bir-birini tanıması üçün bir vasitə olsun. Heydər Əliyev fondu bu işdə bizim əsas tərəfdaşımızdır. Əslində, İtaliya, Fransa, Almaniya, Vatikan, Rusiya və digər ölkələrdə, eləcə də bu ölkələrin bölgələrində 2004-cü ildən etibarən keçirilən tədbirlər, konsert proqramları sadəcə bir mədəni layihə kimi təşkil edilmir. Hər bir tədbirə məqsəd və nəticə baxımından konseptual yanaşılır. Tərtib olunan konsertlərin proqramı, bu konsertlər zamanı hansı ideyanın təqdim edilməsi, ümumi konsepsiyaya uyğun nəşrlərin hazırlanması,
Azərbaycan klassik təsviri sənətindən müasir incəsənətinə dək əsərlərin, xalçaçılıq sənəti nümunələrinin, klassik poeziyanın, ənənəvi və müasir musiqinin seçimi. Bütün bunlar hər bir ölkənin marağı və incəlikləri öyrənilərək hazırlanır. Səhnədə dayanıb görürsən ki, video sıra gedir. Azərbaycanın bütün gözəlliyi musiqi ilə bərabər gedir. Özü də ki, çox gözəl proqram qurulur. Görürsən ki, balaban səslənir. O da cavabdır ki, yəni ki, kimsə deyər ki, bizim alətimiz deyil. Hər bir, hansısa ki, balaca bir ştrixlar var, hansısa ki, fikir verilir. Təkcə bu musiqi ilə layihələr olsaydı, artıq fond öz adını tarixə yazacaqdı. Ötən müddət ərzində Heydər Əliyev fondu tərəfindən keçirilən tədbirlərə, o cümlədən mədəniyyət sahəsindəki tədbirlərə baxdıqda, bu layihələrin bir-biri ilə zəncirvari bağlı olduğunu, sistemli şəkildə təşkil edildiyini görmək mümkündür. Ölkə ilə ümumi tanışlıqdan tutmuş, Azərbaycana məxsus özəl keyfiyyətlərin, istər ədəbiyyat, musiqi, istər adət-ənənə və digər sahələrə dək hər şey sıfırdan başlanılıb və mərhələ-mərhələ sistemli şəkildə təqdim edilib. Və bu təqdimatlar bir ölkədə bir dəfə yox, özünü həmin ölkənin bütün regionlarında, əyalətlərində tanıdana, xalqa bütünlüklə sevdirənə dək həyata keçirilib. Digər fondlar konkret sahədə ixtisaslaşıblar. Siyasət və yaxud iqtisadiyyat sahəsində. Heydər Əliyev fondu isə özündə müxtəlif sahələri cəmləşdirib və ölkənin müxtəlif sahələrində fəaliyyət göstərir. Xüsusən də digər xalqların mədəniyyətinə olan diqqəti təqdirə layiqdir. Öz mədəniyyətini bütün dünyaya tanıtmaq Azərbaycanın hədəfidir. Bu işin necə çətin olduğunu təsəvvür edirəm. Xüsusilə də öz mədəniyyətini Azərbaycan haqqında çox az bilən digər insanlara, ölkələrə tanıtmaq istəyəndə. İndi beynəlxalq müstəvidə xüsusi bir yer tutmaq olduqca çətindir. Amma Heydər Əliyev fondu bu çox məsuliyyətli işi öz öhdəsinə götürdü. İndi Almaniyanın paytaxtı Berlində və digər böyük şəhərlərdə iri miqyaslı tədbirlər təşkil olunur. Verschiedenen Großstädten Deutschlands. Almanlar Sprung deyirlər, yəni görünməyən bir keyfiyyət ortaya çıxdı. Yəni bir var siz belə təkamillə gedirsiniz, bir də var sıçrayır. Heydər Əliyev fondu ərsəyə gələndən sonra Azərbaycan tarixi, Azərbaycan incəsənəti, Azərbaycan mədəniyyəti dünyada sıçrayışla tanınmağa başladı. I felt in love in Azerbaijan the first time I have seen a show in Rome. Azərbaycan incəsənətinə ilk dəfə Romada keçirilən musiqi tədbirlərində vuruldum. Həmin vaxtdan Azərbaycan mədəniyyətinə marağım yarandı. Fond bu baxımdan çox böyük fəaliyyət göstərir və fondu Azərbaycan tarixinin bir xəzinəsi adlandırmaq olar. Azərbaycanın milli geyimlərinin tarixini daha dərindən araşdırmaqdan zövq alıram. Gələcək layihələrdə Heydər Əliyev fondu ilə əməkdaşlıq maraq doğurur. Fond Azərbaycan mədəniyyətinin tanıdılmasına xidmət edir və bununla da bu mədəniyyəti dünyada təbliğ edir. Azərbaycanın Fransanın müxtəlif regionlarında keçirdiyi tədbirlər, sərgilər bu ölkə haqqında məlumatların çatdırılması niyyətini göstərir. Fransızlar bu tədbirlərdə Azərbaycan haqqında məlumatlar alır və bu ölkəni daha dərindən öyrənməyə və bu ölkə haqqında düşünməyə başlayır. Azərbaycanın nə olduğunu, harada olduğunu bilmirdilər, xaricdə olanda mən. Amma şükür Allah, indi gəlməyə həsrət çəkirlər çox iyi ki, gəlsinlər, görsünlər. Heydər Əliyev fondu beynəlxalq təşkilatlarla əməkdaşlıq çərçivəsində Azərbaycanın milli mənəvi sərvətlərinin, ənənələrinin və müasir həyatının dünyada tanıdılması istiqamətində layihələr həyata keçirir. İtaliyanın 400 illik tarixə sahib, məşhur Santa Cecilia Musiqi Akademiyasına üzvlük, UNESCO, ISESCO, BMT-nin inkişaf proqramı kimi nüfuzlu təşkilatlarla birgə layihələrin həyata keçirilməsi, MAXI, Luvr muzeyləri ilə əməkdaşlıq, həm də Heydər Əliyev fondunun beynəlxalq təşkilatlar tərəfindən etibarlı tərəfdaş kimi qəbul edilməsindən xəbər verir.
İtaliya böyük ənənəyə malik ölkələrlə əlaqələrin yaranmasına üstünlük verir və bu ölkələrin adət-ənənələrini kəşf etmək istəyir. Santa Cecilia Musiqi Akademiyası dünyanın daim fəaliyyət göstərən ən qədim musiqi ocağıdır və 400 ildən çox yaşı var. Mən hər dəfə bizim akademiyanın muzeyinə düşəndə, orada Heydər Əliyev Fondu tərəfindən bizə hədiyyə olunan Azərbaycanın qədim musiqi alətlərini görürəm. Bu alətlər başqa ölkəyə məxsus mədəniyyətlə İtaliyanın mədəniyyətini birləşdirir. Mənim Heydər Əliyev Fondu ilə əməkdaşlığım Heydər Əliyev Mərkəzində böyük Andy Warhol sərgisi ilə başladı. Bu, çox gözəl və möhtəşəm bir sərgi idi. Layihənin özü də möhtəşəmdir. Ona görə ki, Heydər Əliyev Mərkəzi kimi binada sərginin quraşdırılması, təşkili böyük layihə idi. Viyanada təşkil olunan Fly to Baku sərgisinə mənim bildiyimə görə 50 minə yaxın adam gəlmişdi. Bu sərgi çox məşhurdur və çox uğurlu oldu. Düşünürəm ki, Heydər Əliyev Fondu gələcəkdə də belə möhtəşəm layihələri davam etdirməlidir. Fly to Baku layihəsi müxtəlif nəslin incəsənət nümayəndələrinin baxışlarını göstərir. Bu layihənin Avropanın ən böyük paytaxt şəhərlərində London, Paris, Roma, Berlin, Moskva, Viyanada keçirilməsi çox əhəmiyyətli idi. Mən layihənin kuratoru olmağımla çox fəxr edirəm. Burada milli xüsusiyyətlər nəzərə alınmaqla müasir incəsənət təbliğ edilir. Fly to Baku layihəsinin sonuncu sərgisini 2013-cü il dekabrın 27-sində Heydər Əliyev Mərkəzində keçirdik. Ölkənin birinci xanımı Mehriban Əliyeva bu sərgidə iştirak edirdi və bu da sərginin əhəmiyyətini göstərirdi. Azərbaycanın müasir rəssamları üçün bu layihənin böyük əhəmiyyət kəsb etdiyinin şahidi olduq. Fly to Baku layihəsi ilə Azərbaycanın müasir incəsənətini dünyaya tanıdan Heydər Əliyev Fondu, həmçinin Beynəlxalq Təsviri İncəsənət Sərgisi, Venesiya Biennalesində də iştirak edir. 2013-cü ildə keçirilən 55-ci Venesiya Biennalesində Heydər Əliyev Fondu tərəfindən təşkil olunan pavilyonda 5 ay müddətində Azərbaycanın müasir incəsənətinin incəlikləri milli ənənələrlə sintezdə ziyarətçilərə təqdim edildi. Azərbaycan təsviri sənəti çox pis vəziyyətdə idi. Yəni ki, rəssamlar özləri də bilmirdilər hansı yolla getsinlər, neynəsinlər. Azərbaycan müasir sənəti bəzi rəssamları çıxmaq şərti ilə biraz düz yolda deyildi. Demək olar ki, rəssamların çoxu alıcılar sınmışdı. Ancaq rəssamlar da vardı ki, sırf kommersiya yolu ilə yox, sənət yolu ilə gedirdilər. Heydər Əliyev Fondunun çox böyük rolu oldu bu. Müasir sənət muzeyinin açılmağı ilə çox rəssamların işləri o muzeyə cəlb olundu. Bu çox böyük nailiyyətdir. Yəni ki, biz Avropaya qapı açdıq. Görsətdik ki, Azərbaycan təsviri sənəti hansı səviyyədədir. Fondi есть очень важная функция, которая, мне кажется, Fond elə bir vacib funksiya yerinə yetirir ki, məncə bunu başqa heç kim edə bilməz. Bu missiya Azərbaycanın müasir ölkə olması ilə bağlıdır. Müasir İncəsənət Muzeyi, fondun bütün dünyada təşkil etdiyi sərgilər həqiqətən də Azərbaycanı neft ölkəsi kimi tanıtmaq stereotipindən uzaqdır. Bu ölkə böyük mədəniyyət imkanlarına malikdir və fondun sayəsində bu bütün dünyaya aydın olur. Heydər Əliyev Fondu Romanın tarixi incəsənət əsərlərinin bərpası ilə bağlı təklif irəli sürəndə biz Kapitolini Muzeyi üçün bir sıra layihələr hazırlamışdıq. Seçimimiz isə Səfirlik və Heydər Əliyev Fondunun da birgə qərarına görə Filosoflar Zalının bərpası üzərində oldu. Təbii ki, coğrafi tarixi nöqteyi nəzərdən Azərbaycan qədimdən önəmli rolu və yeri olan ölkədir. Heydər Əliyev Fondu və Azərbaycan adının bu zalda bərpa işlərində qeyd olunması muzey ziyarətçilərində Azərbaycan haqqında bilgilər yaradır. L'ouverture de ce nouveau département des arts de l'histoire. 2012-ci ilin sentyabrında Louvre Muzeyində İslam İncəsənəti Zalının açılışı vacib bir hadisədir. Bura hər ay təxminən 120 min izləyici gəlir və eksponatlarla tanış olur.
İslam incəsənəti zalının yaradılmasında Azərbaycanın iştirakı bizim üçün önəmli məsələdir. Bununla yanaşı, bizim muzeydə Azərbaycana aid bəzi eksponatlar da var. Berlin qəsrinin bərpasında iştirak edən Heydər Əliyev fondu öz fəaliyyəti ilə Almaniya mətbuatında Azərbaycan barəsində dərc edilən və çox da müsbət olmayan fikirləri dəyişdi. Azərbaycanın bu doğru mövqeyi mədəniyyətlər arasında bir bağlılıq yaratdı. Eyni zamanda mən fondun diplomatik fəaliyyəti barədə qeyd etmək istərdim. Bu cür mədəniyyət layihələri insanlar arasında münasibətləri gücləndirir və onlar bir-birini daha yaxşı başa düşürlər. Əgər dövlətlər və insanlar arasında sədlər varsa, bunu aradan qaldırmağın ən uğurlu yolu ünsiyyətdir. Mədəniyyətlərin və müxtəlif sivilizasiyaların bir-birinə qovuşması ilə yanaşı, bütünlüklə milli mənəvi sərvətimizə sahiblənmə daim diqqətdə saxlanılır. Bu mənada Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə Romada Nizami Gəncəviyə heykəl ucaldılması ilə onun məhz Azərbaycan şairi olduğu bir daha dünyaya bəyan edildi. Təbii ki, Nizami də, Məhsəti də Azərbaycan şairləridir. Gəncədə anadan olublar, Gəncədə yaşayıblar, Gəncədə dəfn olublar. Nizaminin də böyük məqbərəsi var. Yəni, onun Azərbaycan şairi olmağı, Azərbaycan ədəbiyyatına məxsus olduğu heç kəsi şübhə oyanmır. Fond məhz böyük klassiklərimizi, Dədə Qorxudu da, Nizamini də, Məhsətini də, Füzulini də, Nəsimini də, Xətayini də dünyaya tanıtmaqla həm Azərbaycanı tanıdır, həm də bizim başqa xalqlarla olan münasibətlərimizə xələl gətirmir. Mən Heydər Əliyev Sarayında İntisar Operasına quruluş vermişəm. Bu, mənim fondla ilk layihəm idi. Möhtəşəm bir layihə idi. Tamamilə yeni əsər idi. Mən bu vəhdətdən böyük məmnunluq hissi duyurdum. Ölkəyə, prezidentə, mədəniyyətə və tarixə hörmətlə, vətənpərvərlik hissi ilə ideya uğrunda işləmək. Demək olmaz ki, fond Avropa sayağı işləyir. Avropada lənk işləyirlər. Amerika sayağı da işləmirlər. Çünki orada da belə cədliklə işləmirlər. Film Baku, ya люблю тебя без фонда был бы невозможен. Bakı, mən səni sevirəm filmi fondsuz alınmazdı. Bu film fondun apardığı siyasətə uyğun olan bir vasitəyə çevriləcək. Məhz Azərbaycanın imicini, mədəniyyətini təbliğ edən bir vasitəyə. Bu isə çox vacibdir. Çünki bu dövrdə mədəniyyətin təbliği ilə məşğul olmasan, qloballaşma prosesində mədəniyyəti itirə bilərsən. Если этим не заниматься продвижением культуры, то культуру можно потерять в процессе глобализации сегодня. 2008-ci il. Azərbaycan Eurovision mahnı müsabiqəsində debüt çıxışını edir. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva Azərbaycanın bu mahnı yarışmasında iştirakı təşəbbüsünü irəli sürəndə məqsəd həm beynəlxalq layihədə iştirakə nail olmaq, həm də musiqi mədəniyyətimizi tərənnüm etmək idi. Heydər Əliyev Fondunun təşkilatı dəstəyi ilə bu müsabiqədə 4 il uğurlara imza atan Azərbaycan nəhayət 2011-ci ildə birincilik qazandı. Qələbədən dərhal sonra ölkə prezidentinin sərəncamı ilə Eurovision 2012 mahnı müsabiqəsinin təşkilat komitəsi yaradıldı. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın rəhbərliyi etdiyi təşkilat komitəsi qonaqların yerləşdirilməsi, logistika, təhlükəsizlik məsələləri və digər sahələri daim gündəmdə saxlayırdı. Müsabiqənin təşkilatı tərəfdaşı olan Heydər Əliyev Fondu layihənin icrasının hər bir mərhələsində, o cümlədən müsabiqə müddətində Azərbaycanın təbliği istiqamətində bir sıra önəmli tədbirlərə dəstək verdi. Bakıdakı Eurovision müsabiqəsi müddətində Heydər Əliyev Fondu tərəfindən paytaxta təşkil olunan müxtəlif tədbirlər bilavasitə Azərbaycanın tarixi və mədəniyyətinin yaşadılmasına yönəldilmişdi. Fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə müsabiqənin tarixində ilk dəfə olaraq iştirakçı ölkələrdən olan fiziki qüsurlu uşaq və yeniyetmələr müsabiqənin final mərhələsini izləmək imkanı əldə etdilər. Eurovision mahnı şousu zamanı hər ölkənin çıxışından əvvəl efirə yayımlanan videolarda yeni yanaşma tətbiq edildi və hər bir videoda Azərbaycan Avropaya müxtəlif tərəfləri ilə təqdim olundu. Eurovision şounun keçirildiyi ölkə ilə bütün Avropanı tanış etmək üçün çox yaxşı bir imkandır. Bütün bu efir, artistlər, orada nə baş verirsə, hamısı bu yerləri auditoriyaya təqdim edir. Hamıya bu videolarda Azərbaycanı göstərmək gözəl ideya idi. Heydər Əliyev Fondunun təşəbbüsü ilə Bakıda keçirilən Eurovision şousunda Azərbaycanın musiqi mədəniyyəti xüsusi proqramlarla təqdim edildi.
Deyə bilərəm ki, fond özündə inanılmaz sayda funksiyalar cəmləyir. Böyük strateji agentlik, reklam agentliyi, hansısa mədəniyyət missiyası, kino istehsalçısı, televiziya şirkəti, prodüser mərkəzi. Ona görə də təsəvvür etmək çətindir. Bu fond olmasaydı Azərbaycan necə görünərdi? Heydər Əliyev Fondunun təşəbbüsü və dəstəyi ilə 2009-cu ildən keçirilən Qəbələ Beynəlxalq Musiqi Festivalı ayrı-ayrı xalqların musiqi mədəniyyətinin qarşılıqlı zənginləşməsinə töhfə verməklə, həm də Qəbələni dünyaya tarixi bir şəhər kimi tanıtdı. Qəbələ Beynəlxalq Musiqi Festivalı dünya şöhrətli musiqiçilər Üzeyir Hacıbəyli, Bülbül, Dmitri Şostakoviç və Şopenin yubileylərinə həsr olunmuş beynəlxalq festivallar, Mistislav Rastropoviç adına beynəlxalq musiqi festivalı müxtəlif ölkələri təmsil edən musiqiçilərlə ünsiyyət və əməkdaşlıq üçün əlverişli şərait yaradaraq mədəniyyətlər arası dialoqun möhkəmləndirilməsinə öz töhfəsini verir. Heydər Əliyev fondunun köməyi ilə bu konsertlərin hamısına giriş pulsuzdur. Bura nazirlər, səfirlər, eləcə də kənd cəmaatı gəlib və möhtəşəm musiqi dinləyə bilər. Mən burada dirijorluq edəndə Londonda, Parisdəki çıxışlarımda olduğu kimi həyəcan keçirirəm. Bura gələn dünya ulduzları musiqini heyranlıqla dinləyən izləyicilərin zövqünü oxşamaq üçün dəridən qabıqdan çıxırlar. Könlümə bir mələyin səbzi alçalayanın Heydər Əliyev fondu Azərbaycan xalqının mədəni ənənələri və tarixində dərin köklərə malik olan muğam sənətinin inkişafına və təbliğinə xüsusi önəm verir. 2005-ci ildə fondun prezidenti, UNESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın təşəbbüsü ilə görkəmli muğam ustalarının iştirakı ilə dəyirmi masa keçirildi və Bakı şəhərində Beynəlxalq Muğam Mərkəzinin yaradılması qərarı alındı. Muğam Aləmi Beynəlxalq Muğam Festivalı da məhz Heydər Əliyev fondunun təşəbbüsü və dəstəyi ilə 2009-cu ildən həyata keçirilməyə başlanıldı. Muğamı qorumaq, inkişaf etdirmək, onun gözəlliyini və dərin fəlsəfəsini gələcək nəsillərə çatdırmaq məqsədi ilə fondun Azərbaycan Muğamları layihəsi çərçivəsində çoxsaylı nəşrlər işıq üzü gördü. Heydər Əliyev fondu Qarabağ xanandalarını düşkün buraxdırdı, bütün dünyaya yaydırdı. Bu iki məna verir. Birinci məna odur ki, Qarabağ bizimdir. İnanmışız, bu da bizim xanandalarımız. 18-ci əsrdən bəri bütün xananda baba həmin burada görürsünüz, hamısının heykəli qoyulub. Bununla sübut elədi ki, Muğam da bizimdir. Yəni, Qarabağ bizimdir, Muğam da bizimdir. Muğam mərkəzi ilk dəfə Azərbaycanda yaranıb analıqı olmayan məkandır. Bu da bizim muğamatımızda olan hörmətdir. Muğama çatıb köhnə, artıq lazım olmayan kimi baxan insanlar gördü ki, muğam nə köhnədir, nə atılmışdır. Onun təzələşməyinə və cavanlaşmağına Heydər Əliyev fondunun bir təkanı oldu. Bizim musiqimiz dünyanın harasına getsə bəyənilir, sevilir və inanıram ki, həyat dünya ucuzunda seviləcək. Beynəlxalq müsabiqələrdə mən münsiflər heyətinin bir üzvüydüm. İnsanlar necə gəlirdi, necə qulasıdır, necə suallar verirdilər muğamlarımız haqqında. Ona görə ki, maraq yarandı, dünya xalqlarına maraq yarandı. Cavan-cavan uşaqlar, səsli uşaqlar axınla gəlirlər. Demək, Heydər ilə fondu bu səviyyə qaldırıb ki, inan var onlarda, gəlirlər bu sahaya.
Bugün böyük bir şərait yaranıqda, bugün böyük bir diqqət var, bugün muğam ifasılarının özünə böyük bir diqqət var. O baxımdan bu bir özü bir zəmin yaradır ki, bugün bax 12 yaşında Mir Paşa, Elməddin, Pərvaz və digər bizim az yaşlı uşaqlarımız xanımlıqlar, prezident təqaüdçüləridir, fəxrəddarı var artıq. Bunlar xarici ölkələrdə Azərbaycanı təmsil edirlər. Axşam istəyəy, qoyacaq dayan, havalansın ey xanın səsi, Qarabağın şikəstəsi sevrəm. Muğam müsabiqəsində gəlmək mənim üçün böyük bir hadisə oldu və burada hər həftə müsiflərin qarşısında ifa etmək bizim üçün böyük bir məsuliyyət idi. Hər il bir uşağı müsabiqədə iştirak etməyi o bir uşaqları da ruhlandırır ki, iştirak edək. Qadanı sevrəm. İnşallah bu şikəstlərini Qarabağda ifa edərəm. Tarixi ənənələri qoruyub saxlamaq istiqamətində daha bir uğurlu layihə 2008-ci ildə Qala Dövlət Tarixi Etnografiya Qoruğunun ərazisində reallaşdı. Heydər Əliyev Fondu tərəfindən bu ərazidəki abidələrin qorunması, Abşeronda aşkar edilən arxeoloji tapıntılar hesabına qoruğun zənginləşdirilməsi məqsədi ilə Açıq Səma altında Arxeoloji Etnografik Muzey kompleksinin 2011-ci ildə kompleksin ərazisində Qala İnformasiya Mərkəzi, Etnoekoloji Mərkəz və Əntiq Əşyalar Muzeyinin yaradılması Azərbaycanın tarixi keçmişinin qorunub saxlanması ilə yanaşı ölkəmizdə turizmin inkişafına töhfə verdi. Azərbaycan cəmiyyətində bərabər təhsil imkanlarının yaradılmasını, gənc nəslin biliklərə yiyələnməsini və ölkəmizin dünya təhsil sisteminə inteqrasiyasını prioritet məsələlərdən hesab edən Heydər Əliyev Fondu, yarandığı gündən təhsilin inkişafına yönəlmiş proqram və layihələr həyata keçirir. 2005-2014-cü illər ərzində Respublika üzrə 20-dən çox uşaq bağçası əsaslı təmir olunaraq müasir avadanlıqlarla təchiz edilib. Ölkəmizdə məktəbə qədər təhsil müəssisələrinə artan tələbatı nəzərə alaraq, Heydər Əliyev Fondu 2014-cü ildə məktəbəqədər təhsil müəssisələrinin inkişafı proqramını həyata keçirməyə başlayıb. Fəaliyyətinin ilk günlərindən təhsil müəssisələri, uşaq evləri və internatların monitoringini aparan, bu müəssisələrdə şəraitlə tanış olan Heydər Əliyev Fondu 2005-ci ildən Yeniləşən Azərbaycana Yeni Məktəb layihəsinə start verib. Layihə çərçivəsində Respublika üzrə 100 mindən çox şagirdin təhsil şəraitinin yaşlaşdığı 400-dən çox məktəb binası inşa olunub və bərpa edilib. Heydər Əliyev Fondunun Uşaq Evləri və İnternat Məktəblərinin İnkişafı Proqramı çərçivəsində Respublika üzrə 32 uşaq müəssisəsi əsaslı təmir edilərək yeni avadanlıqla təchiz olunub. Burada yaradılan kitabxanalar müvafiq tədris vəsaiti və bədii ədəbiyyatla təmin edilib, əksər uşaq evləri və internat məktəblərində kompüter avadanlığı quraşdırılıb, sinif otaqları interaktiv təhsil üçün uyğunlaşdırılıb. Uşaqların dünya görüşünün genişləndirilməsi məqsədi ilə onların mütəmadi olaraq beynəlxalq müsabiqələrdə iştirakı təmin edilir, tətillərinin səmərəli keçməsi üçün xarici ölkələrə səfərləri təşkil olunur. 2004-cü ildə Mehriban xanımın təşəbbüsü ilə, həm böyük dəstəyi ilə uşaq evlərinə, internat məktəblərinə qayğı inkişaf proqramının çərçivəsində böyük bir layihələrə imza atdılar. Bir çox sayda dərnəklər yaradılmışdı. Biz Heydər Əliyev Fondu ilə bərabər bu uşaqlarla birgə yaşamışıq. Elə bil ki, bu uşaqları biz bir böyütmüşük. Bunlar hamısı bizim birgə əməyimizdir. Uşaqlarımız özünü cəmiyyətdə sabahları 18 yaşını bitirdikdən sonra kimsəsiz heç etməsinlər. Baxmayaraq ki, ata-ana yoxdur, amma bu uşaqların qayğısını çəkən belə bir qurum var. O da Heydər Əliyev Fondudur. Fondun təhsilə dəstək layihəsi çərçivəsində Gürcüstan, Misir, Rumıniya, Rusiya, Pakistan və Hollandiyada bir sıra məktəblər yenidən qurulub və əsaslı təmir olunub. Fond bütün dünyada olduğu kimi Pakistanda da çox işlər görür. Çox sayılı humanitar layihələr həyata keçirir. Şəxsən mən dünyada əhatə dairəsi belə geniş olan ikinci bir təşkilat tanımıram. Harada ehtiyac varsa, onlar oradadılar.
Bu layihələr kiməsə kiçik görünə bilər. Amma təsəvvür edin ki, tikilmiş məktəbdə təhsil alan uşaq sabah cəmiyyətdə vacib bir şəxsiyyətə çevrilir. Çəkilmiş içməli su 40-50 dərəcə istilikdə insanlara həyat bəxş edir. Gözləri əməliyyat olunan insan dünyaya bu gözlərlə baxır. Kimin üçünsə, hətta fondun özünə də bu işlər kiçik görünə bilər. Amma dəstək alan insanlar və mənim üçün bunlar əvəzsizdir. Heydər Əliyev fondunun nümayəndələri Gürcüstana gəldikdə onlar bizim məktəbi ziyarət etdilər. Məktəbimizin planını yoldaşlara təqdim etdim. O plan əsasında lazımı qeydləri aldılar. Söz verdilər ki, aprel ayından başlayacaq məktəbimizi təmir etməyə. Skola была практически разрушена. Məktəb əvvəl demək olar ki, dağılmış vəziyyətdə olub. İndi isə burada çox yaxşı infrastruktur var. Təbii ki, belə məktəblər uşaqların yaxşı təhsil almasına, uğur əldə etməsinə imkan verir. 2011-ci ilin mayında uşaqlar, müəllimlər mehribancasına bu divarları tərk etdilər və 4-5 ay ərzində məktəb inşaatçılara verildi. Artıq 2011-ci ilin dekabrında biz yeni məktəbimizə gəldik. Əvvəla, belə qısa bir vaxt ərzində. İkincisi isə, məktəbi əvvəl və indi görənlər anlayır ki, bu tamamilə yeni bir binadır. Bütün bunlar çox vacibdir. Если мы будем говорить о том, что приход фонда в Россию, əgər fondun Rusiyaya gəlişindən və Leyla Əliyevanın fondun Rusiyadakı nümayəndəliyinə rəhbərlik etməsindən danışsaq, əlbəttə bu, hər şeydən əvvəl gənclərin təşkilatlanmasına böyük təkan oldu. Biz Rusiyada artıq 5 ildən çox idi ki, çalışırdıq. Мы уже работали более 5 лет. Amma gəncləri bir araya gətirmək həmişə çətin idi. Onlar müxtəlif ali məktəblərə səfərlənmişdi. Əsasən tələbələrdən ibarət bu gəncləri bir təşkilatda birləşdirmək çox çətin idi. Biz buna çalışmışdıq. Amma alınmamışdı. Fondun. Sonra isə Rusiya-Azərbaycanlı gənclər təşkilatı. Amma onun yaradılması ilə bu alındı və bu, Ümumrusiya-Azərbaycan Konqresi üçün çox ciddi bir dəstəkdir. Biz Rusiyada Heydər Əliyev fondu ilə əlaqələrdə əhalinin bir çox zümrələri üçün çox yaxşı tərəfdaş olduğunu anlayırıq. Biz bilirik ki, bu yalnız insanlar arasında, böyük kollektivlər arasında, mədəniyyət təbəqələri arasında körpü yaradan bir fond deyil. Bu həm də iki xalq arasında mövcud olan münasibətləri qoruyub saxlayan bir fonddur. Bizim institutda Azərbaycanı öyrənmək istəyən və Azərbaycan üzrə mütəxəssis olmaq, Azərbaycanın siyasətini düzgün anlamaq, hökumətin kursunu başa düşmək üçün təhsil alan tələbələrə fond çox şey eləyib. İnstitut müxtəlif ədəbiyyatlarla təmin olunub. Məqsədimiz, institutumuzu bitirən Azərbaycan üzrə mütəxəssislərin Azərbaycan-Rusiya münasibətlərinin formalaşmasının inkişafına xidmət etməyə nail olmaqdır. Mənə elə gəlir ki, fond bu istiqamətdə çox işlər görüb. Bundan artıq nə etmək olardı, bunu deməyə çətinlik çəkirəm. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan? Bu misraları heç kim, Azərbaycan xalqının ümumili lideri Heydər Əliyev kimi təsirli deməmişdi. İndi təkcə Azərbaycan dilini deyil, Azərbaycan tarixini və mədəniyyətini də öyrənirəm. Bu işlərdə Heydər Əliyev fondu bizi çox dəstəkləyir. Bizə kitab göndərir Azərbaycan dilində, biz oxuyuruq. Bizim institutdə 2 yıl, 2011 və 2012-ci yıllarda Azərbaycan tarixi və mədəniyyəti haqqında dərslər verdim. Başda bir 7-8 tələbə gəldi. Ondan sonra bunlar çoğaldılar, 20 tələbəyə qədər yetişdi. Tamamilə tarixini öyrənməmiş isələrdi, fakat Azərbaycan tarixi haqqında məlumat edindilər. Amma onların sayəsində ən azdan 60 adam da Azərbaycan tarixi haqqında bilgi aldı. Bütün yerlərdə Heydər Əliyev fondu bunlara yetişir. Yəni Azərbaycanı, Azərbaycan xalqını, Azərbaycan ruhunu
Dünyada tanıtmak buna real politik derler. Mais c'est vraiment lorsque la fondation Heydər Əliyev Fondu Azərbaycan dilinin Fransa Dövlət Şərq Dilləri və Mədəniyyətləri İnstitutunda tədrisi layihəsində iştirak etmək təşəbbüsünü irəli sürəndən sonra bu istiqamətdə nailiyyətlər əldə edildi. Azərbaycan tərəfindən hədiyyə olunmuş tədris vəsaitləri yalnız Şərq Dilləri və Mədəniyyətləri İnstitutunun kitabxanasında deyil, Dillər və Sivilizasiyalar Universitetinin kitabxanasında da saxlanılır. Biz qeyri-kommersiya təşkilatıyıq. Ali məktəbdə təhsil alan gənclərə ilk iş yeri tapmaqda dəstək oluruq. Və bu, həmin gənclərin gələcəyi üçün çox vacibdir. Layihə çərçivəsində Heydər Əliyev Fondunun Amerikada tələbələr üçün təqaüd ayırması, işlə təminatında dəstək olması çox sevindiricidir və bu, böyük şansdır. Azərbaycanlılar belə bir işdən qürur duymalıdır ki, Heydər Əliyev Fondu Vaşinqtonun mərkəzində imkansız uşaqlara yardım etməklə Azərbaycana səfirlər qazanmış oldu. Bax, Heydər Əliyev Fondunun təsiri budur. Mehriban Əliyeva Vaşinqtonda bir neçə uşağın təhsilinə dəstək verməyə qərar aldı. İndi həmin uşaqlar Dünya Bankında çalışırlar. Onlar hər kəsə Azərbaycan barədə danışırlar. Beləliklə, fond ölkənin səfirlərini yaratdı. Amma bu gün üçün yox, gələcək üçün. Bu vakıf sadəcə bir amma müəssisəsi deyil. Amma qurumu deyil, bir sosial qurumdur. Və bu sosial qurum fəaliyyətlərini başqa ölkələrə də yaymışdır. İdeolojik bir qurum deyildir. Amma bir insanlık qurumudur. Eğitimin, yoxsulluğun və qalqınmışlığın gelişməsi üçün, yoxsulluğun qaldırılması üçün qayrətlər sərf edən dəyərli bir vakıfdır. And we have done many joint projects. Biz Afrika-Pakistanda ibtidai ali təhsil sahələrində, eləcə də qadınların təhsili sahəsindəki təşəbbüsləri dəstəkləyən birgə layihələr həyata keçirmişik. Bizim üçün mühüm faktor odur ki, fond UNESCO-nun mandatı daxilində olan fəaliyyətlərlə məşğul olur. Yəni mədəniyyətin, qeyri-maddi irsin qorunması, təhsilə dəstək, qadınların təhsilinə dəstək, gender bərabərliyi. Bu dəstək çox tədqirə layiqdir. Əlbəttə ki, əməkdaşlığımız bununla məhdudlaşmamalıdır. Ötən ilin yayında UNESCO ilə Azərbaycan bu fəaliyyətlərə dəstək məqsədi ilə yeni bir müqavilə imzaladı. Belə bir səmərəli əməkdaşlıq üçün mən özümü yalnız təbrik edə bilərəm, çünki bunun bəhrəsini bütün dünya görür. Artıq 12 ildir Almanya'da yaşayıram və orada 2 təhsil almışam və bu təhsillərin hamısını alıb başa çatdırıb uğurla bugünkü günə gəlib çatmağımda məhz bu fondun, Heydər Əliyev Fondunun böyük köməyi olub. Bilirsiniz, insan təhsili tək özün üçün almır. Təhsil alıb Azərbaycanı xaricdə təmsil etmək ən gözəl hadisələrdən demək olar ki, biridir. Fikirləşirəm, mən hərdən deyirəm ki, bu nə xoşbaxt bizim çağrı cavanlarımız var. Xaricdə gedirlər indi oxumağa. Bundan qabaq xaricdə getmək nə idi? Mümkündürdü, indi iş-güş yığıldı, tələbələr, cavan-cavan uşaqlar yaxşı xarici dilləri qəşəng öyrəniblər. Onların hamısının xeyri biz Azərbaycan üçündür. Heydər Əliyev Fondu həyata keçirdiyi layihələrlə əhalinin səhiyyə problemlərinin aradan qaldırılmasında yaxından iştirak edir. Fondun başlıca missiyalarından biri uşaq evləri və internatlardakı uşaq və yeniyetmələrə, şəhid, qaçqın, məcburi köçkün və az təminatlı ailələrdən olan, habelə müxtəlif xəstəliklərdən əziyyət çəkən uşaqlara yardım etməkdir. Fondun dəstəyi ilə indiyədək 10 minlərlə insan yerli klinikalarda müalicə edilib, müxtəlif tibb müəssisələrində cərrahiyyə əməliyyatı olunub, onların bir qismi müayinə və əməliyyat üçün xarici ölkələrə göndərilib. Heydər Əliyev Fondu tərəfindən bu qədər uşağa qayğı göstərilməsi və bu qədər uşağın əməliyyat edilərək xilas olunması məni təəccübləndirir.
Bu həqiqətən də məni təsirləndirir. Əməliyyat olunan bütün uşaqların xərcləri Heydər Əliyev fondu tərəfindən ödənilir. Heydər Əliyev fondu və fondun prezidentinin insanlara və onların ehtiyaclarına bu qədər yaxın olmaları çox gözəldir. Fond tibb ocaqlarının, uşaq müalicə profilaktika müəssisələrinin yenidən qurulmasında, müasir avadanlıqla təchizatında iştirak edir. Xarici ölkələrdən mütəxəssislərin yerli klinikalara dəvət olunmasında, treninglərin keçirilməsində, həkimlərin mübadiləsində köməyini əsirgəmir. Uğurla həyata keçirilən diabetli uşaqlara ən yüksək qayğı, talasemiyasız həyat naminə layihələri, psixonevroloji uşaq evinin, xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün reabilitasiya mərkəzinin, Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin inşası uşaqların sağlamlığının bərpasına xidmət edir. Artıq fond öz işini görüb. Bu uşaqlar üçün çox böyük hədiyyədir. İndi biz fərəhlənirik ki, bizim mərkəzimizdə heç yerdə yoxdur. Sözsüz ki, Heydər Əliyev fondu, şəxsən Mehriban xanım çox böyük iş görüblər. Öz fəaliyyətində sosial məsələləri daim diqqət mərkəzində saxlayan Heydər Əliyev fondu, valideyn himayəsindən, ailə qayğısından məhrum olan uşaqların cəmiyyətə inteqrasiyası, onların asudə vaxtlarının səmərəli təşkil edilməsi məqsədi ilə aksiyalar keçirir, körpələr və uşaq evlərinə, internat məktəblərinə müxtəlif yardım və hədiyyələr göndərir, uşaqlar üçün konsert proqramları və əyləncəli tədbirlər təşkil edir. Fond uşaq evlərini tərk etmiş gənclər üçün məcburi köçkün ailələri üçün yaşayış binalarının inşasını, Qarabağ müharibəsi veteranları, əlil, az təminatlı və çoxuşaqlı ailələr üçün yeni yaşayış massivlərinin salınmasını həyata keçirir. Köməyə ehtiyacı olan insanlara yardım etmək Heydər Əliyev Fondunun əsas amallarından biridir. Heydər Əliyev Fondu əlillərin cəmiyyətə inteqrasiyasına, onların istedadlarının üzə çıxarılmasına və inkişaf etdirilməsinə, əməyinin qiymətləndirilməsinə mühüm əhəmiyyət verir. Nərimanov rayonundakı kör və zəif görən uşaqlar üçün Respublika İnternat Məktəbində müvafiq mərkəz yaradılmış, Naxçıvan, Gəncə və Yevlaqda məhdud fiziki imkanlı insanlar üçün regional informasiya mərkəzləri istifadəyə verilmişdir. Azərbaycandan başlayan bu tip layihələr artıq Amerika Birləşmiş Ştatları, Bosniya və Hersegovina, Rumıniya və digər ölkələri əhatə edir. Ahıllar evinə lazım olan əşyalar, ərzaq və dərmanlar, ehtiyacımız olan digər əşyalar verdiyində ahıllar evinin sakinləri bunları məmnunluq hissi ilə qarşıladılar və bu qayğını yüksək qiymətləndirdilər. Heydər Əliyev Fondunun bu məsələyə ciddi yanaşdığını xüsusi qeyd etmək istərdim. Bu illər ərzində bizə real ehtiyacımız olan yardımlar edilir. Təəssüf ki, ünsiyyət cihazları bahadır. Fondun yardımına dək bizdə olan cihazlar köhnə idilər. Onları istifadə etmək çox çətin idi. Bizim şagirdlərin çətinlikləri çoxdur. Üstəlik köhnəlmiş cihazlarla uşaqların ehtiyaclarını qarşılamaq çox çətin idi. Ona görə də bizə göstərilən dəstək barədə eşidəndə və yeni cihazların olacağını biləndə çox sevindim. Ünsiyyət qurma bacarığı, ən sadə ehtiyaclarını ifadə etmə bu uşaqlar üçün çox vacibdir. Onların səsi var. Bu, Long View məktəbinin müəlliməsi kimi mənim üçün çox vacib bir məsələdir. Sizin göstərdiyiniz dəstək bu uşaqlara səs verdi. Sizin ölkəniz Longview məktəbində keçirdiyimiz beynəlxalq tədbirdə çox gözəl təqdim olundu. Tələbələrimiz sizin mədəniyyətiniz və mətbəxiniz haqqda məlumat topladılar. Sizin ölkə şübhəsiz ki, yadda qaldı. Bizim sizdən və sizin bizdən əldə edə biləcəyimiz ən gözəl bilik xüsusi ehtiyacları olan uşaqlarla işləmə təcrübəsidir. Uşaqlar bütün dünyada eynidir. Biz müəllimlər kimi onları böyütmə, öyrətmə və qayğı göstərmə tərzimizi bir-birimizlə bölüşməliyik. Sizin fondunuz bizə uşaqlarla işləmək haqqda olan biliklərimizi genişləndirməyə yardım etdi və biz sizə sonsuz dərəcədə minnətdarıq.
müxtəlif mədəniyyətlər və sivilizasiyaların qarşılıqlı zənginləşməsinə, xalqlararası dialoqun dərinləşməsinə, ölkəmizdə tolerantlıq ənənələrinin qorunmasına xüsusi əhəmiyyət verən Heydər Əliyev Fondu tolerantlığın ünvanı Azərbaycan layihəsini həyata keçirir. Layihə çərçivəsində ölkə ərazisindəki məscidlərdə, dini abidələrdə, ziyarətgahlarda, kilsələrdə, sinagoglarda təmir bərpa işləri aparılır. Bakıdakı Pravoslav kilsəsi, Müqəddəs Məryəm kilsəsi bərpa edilib. Fondun təşəbbüsü ilə Bakıda Yahudi uşaqları üçün təhsil kompleksi inşa olunub. Tolerantlıq bir var sözdə, bir də var əməldə. Heydər Əliyev Fondu məhz əməldə, fəaliyyətdə tolerantlığı nümayiş etdirən, onu təcəssüm etdirən bir qüdrətli beynəlxalq təşkilatdır. Bizim müqəddəs ocaqlarımızın, məscidlərimizin, kilsələrin, bax bunların bərpa edilməsini, yenidən qurulmasını, bu sahədə Azərbaycanın gördüyü işlərin miqyası yoxdur. Siz təsəvvür edin, Strasburqda, kafedral kilsədə, o əzəmətli kilsədə 5 böyük qədim pəncərənin yenidən bərpası ki, bunun çox böyük əhəmiyyəti var, bu adi bir məsələ deyil. Serbiyada həm kilsə təmir olunur, həm bir məscid təmir olunur. Yəni burada bunun özündə tayanatlığın özünün gözəl nümunəsi var. L'impegno per le catacombe è sicuramente uno. Heydər Əliyev Fondu ilə münasibətlərin əsas hissəsini Roma katakombalarının bərpası tutur. Məncə bu layihə bitdikdən sonra məhz müsəlman bir ölkənin xristiyan katakombalarını bərpa etməsi İtaliyada insanlar tərəfindən çox böyük rəğbətlə qarşılanacaq. Abbia restaurato una catacomba cristiana. Есть злые силы, пытающиеся. İnsanlar arasında nifaq salmaq istəyən şər qüvvələr var. Dəhşətlisi budur ki, məsələyə bu və ya digər inancları cəlb etmək istəyirlər. Fond səylərini xalqları münasibətlərinin daha da möhkəmlənməsinə sərf eləyir. Pravoslavlar və Həştərxanda yaşayan insanlar üçünsə ən önəmlisi Müqəddəs Knyaz Vladimir abidəsidir. Buna görə fonda böyük minnətdarlığımızı bildiririk. Fond çalışdı, bütün səylərini cəmlədi və biz bugün həmin zəhmətin bəhrəsini, gözəl abidəni görürük. Plod этого усилия прекрасный хороший памятник. La spécificité du caractère singulier de ce pays du Caucase. Bu Qafqaz ölkəsinin qeyri-adi xüsusiyyəti ondadır ki, burada dini və etnik müxtəlifliyə, eyni zamanda hər bir insana hörmətlə yanaşılır. Və bu gün yaşadığımız qeyri-tolerant bir dünyada belə bir yanaşma Azərbaycanın seçimidir. Heydər Əliyev Fondu tərəfindən bu istiqamətdə aparılan iş çox əhəmiyyətlidir. Remarquable. Azərbaycanın tarixi ilə bağlı həqiqətlərin və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin əsl mahiyyətinin beynəlxalq ictimaiyyətə çatdırılması Heydər Əliyev Fondunun əsas hədəflərindən biridir. Heydər Əliyev Fondu tərəfindən aparılan mədəni siyasət, Dağlıq Qarabağ həqiqətlərinin də dünyaya qəbul edilməsinə səbəb olur. Tarixi həqiqətlərin, erməni terroru barədə faktların yayılmasına yalnız siyasi aksiyalarla deyil, yeni metodlarla da yanaşılmağa başlanıldı. Erməni terrorunun qurbanı olan bəstəkar Rafiq Babayev haqqında toplunun nəşri və bu nəşrin terror qurbanlarına itaf olunması yeni bir yanaşma idi. Siz Xocalı'yı gündəmdə tutuyorsunuz. Əlbəttə bu Azərbaycanın kanayan yarasıdır. Əlbəttə bu Türk dünyasının kanayan yarasıdır. Amma bu kanayan yarayı ayaqda tutan, yaşatan Heydər Əliyev Vakfıdır. Heydər Əliyev Vakfı bana görə Azərbaycan milletiyle özdeşleşmiş, onunla bir arada kaynaşmış bir kuruluştur. O sıradan bir vakıf değildir. O Azərbaycanı temsil ediyor. Azərbaycanın gençliğini, geleceğini temsil ediyor. 2009-cu ildə fondun vitse-prezidenti Leyla Əliyeva tərəfindən başlanılan Xocalıya Ədalət beynəlxalq kampaniyası qısa müddət ərzində əksər dövlətlər tərəfindən bu faciənin soyqırım cinayəti kimi tanınmasına səbəb oldu. 2012-ci ildə Bosniya və Hersegovinanın paytaxtı Sarayevada Xocalı soyqırımı qurbanlarının xatirəsinə abidə ucaldıldı. Today when I was coming to this interview, I came with the Washington Metro Station. Bugün bu müsahibəyə gələndə Washington metrosunda Xocalı barədə plakat gördüm. Məsələ burasındadır ki,
Fondun fəaliyyəti Azərbaycanın əvvəl tanınmayan simasını əks etdirir. Bugün Heydər Əliyev Fondunun fəaliyyəti nəticəsində hər kəs bilir ki, Xocalıda nə baş verib, Şuşa hardadır. Heydər Əliyev Fondu sanki pərdəni açdı və hər kəs onun arxasındakı Azərbaycan reallıqları və həqiqətlərini gördü. Heydər Əliyev Fondunun milli yaddaşımızın unudulmaması məqsədi ilə həyata keçirdiyi daha bir tarixi layihə Quba Soyqırım Memorial Kompleksinin yaradılmasıdır. Ermənilərin Azərbaycanlılara qarşı soyqırım siyasətini dövrlərlə, bütün tarixi faktlarla özündə əks etdirən bu kompleks memarlıq baxımından, eləcə də burada toplanan tarixi sənədlər baxımından seçilir. Kompleks Azərbaycan torpaqlarında Böyük Ermənistan yaratmaq istəyən erməni millətçilərinin 1918-ci ildə bütün ölkə hüdudlarında Azərbaycan xalqına qarşı törətdiyi cinayətkar əməlləri dünya ictimaiyyətinə çatdırmaq, Azərbaycan xalqının gənc və xüsusilə gələcək nəsillərinin milli tarixi yaddaşını saxlamaq və bu cümlədən 1918-ci ildə Azərbaycan milli dövlətçiliyi yolunda xalqımızın verdiyi qurbanların xatirəsinə ucadılmış ilk muzey abidədir. Və bu abidəni Heydər Əliyev Fondu çox qısa müddət ərzində inşa edib və ərsəyə çatdırıb. Quba Memorial Kompleksin abidə muzeyi Respublikamızda ilk və yeganə muzeydir ki, onun konsepsiyası, elmi konsepsiyası bizim muzeylər üçün ənənəvi olan siyasi, xronoloji tarix əsasında deyil, sosial tarix əsasında qurulub. Fondan əlaqə yaratdım və məndə olan şəkillər, bir sıra sənədlərin hazırlayıb, fonda verilməsini təşkil etdim. Burada mənim babam Həmdullah Əfəndi Əfəndizadənin, qardaşı Şəmsəddin Əfəndinin və atam Cəbr Sultan Əfəndinin şəkilləri var. Gələcək nəsillər üçün bir örnəkdir və həmişə onlar bu kompleksi ziyarət edəndə onlar vətən uğrunda canlarını həlak edən insanları görəcəklər və onlar haqqında düşünəcəklər və o gələcək nəsildə bir ruh yüksəkliyi, bir mübarizlik, bir vətənpərlik oyanışə olacaqdır. Babamın hansı əziyyətlərin çəkməyin mən sözlə eşitmişəm. Ancaq babamın öz yazısından oxumamışam. Orada babam hansı həyəcanı keçirib, hansı əziyyəti çəkib, bu soyqırımda, bu hadisələr vaxtı nə eləyib, mən onu özüm, onun öz ifadəsindən oxuyanda, əlbəttə mən bir nəvə kimi, əzizlərin o vaxtı itirən bir adam kimi böyük həyəcan keçirirəm. Qohumlarımızın, şəhidlərimizin ruhu sevinir. Belə bir İgitlikləri göstərmək üçün bu memorial kompleksin çox böyük əhəmiyyəti var. Quba cəmaatı, o insanlar o muzeyin yaradılmasına birbaşa cəlb olunmuşdular. Yəni, fond bilavasitə insanların arasında işləyirdi. Və insanlar da bilavasitə fondun içində iştirak edirdilər. Fondu fərqləndirən xüsusiyyətlərdən biri o xalqla, o cəmiyyətlə çox sıx təmasda olmağı, qarşılıqlı bir münasibətlər qurmaq bacarığı, o insanları fondun layihələrinə cəlb etmək. Bu amil onu sübut edir ki, bu fond ilk növbədə xalqın fondudur. Gənclərin hər tərəfli inkişafına dəstək verən Heydər Əliyev Fondu uşaq və yeniyetmələrin sağlam ruhda tərbiyə edilməsi istiqamətində müxtəlif layihələr həyata keçirir. Fondun təşəbbüsü ilə inşa olunan orta məktəb və məktəbəqədər müəssisələrdə idman zalları, futbol meydançaları yaradılıb, yeni idman kompleksləri inşa olunub. Azərbaycanda böyük idman kompleksləri inşa olunur. İdmanla məşğul olan uşaqların hamısı İdmançı olmur, amma bütün uşaqlar sağlamlıq üçün idmanla məşğul olur. Uşaq və gənclər arasında şahmat yarışlarının keçirilməsinin dəstəklənməsi ölkəmizdə şahmatın inkişafı baxımından vacibdir. Və bu yolla şahmatçılarımız üçün münbit və intellektual mühitin yaradılması hər birimiz, eləcə də dünyada getdikcə daha önəmli mövqeyə yiyələnən xalqımızın gələcəyi üçün çox əhəmiyyətlidir. Məncə, Heydər Əliyev Fondu tərəfindən təkcə idmanın dəstəklənməsi istiqamətində deyil, bütün sahələrdə həyata keçirilən layihələr hər birimiz və xalqımızın gələcəyi üçün çox vacibdir. Həyata keçirilən bu fəaliyyət və belə imkanlar çox böyük və çox işıqlı gələcək deməkdir. İdmana dəstək qayğı olan yerdə idmançıların da ruh yüksəliyi olur və istər Avropa, istər dünya çempionatlarında
o əzimkarla çıxış edir və qələbə uğrunda mübarizə aparır. Hər Olimpiya oyunlarından sonra medal qazanmış idmançılar Heydər Əliyev Fondu tərəfindən mükafatlandırılır və təqaüdlə təhsil edilir. Təbii ehtiyatlardan səmərəli istifadə və ekoloji tarazlığın qorunması, nadir və nəsli kəsilməkdə olan qiymətli heyvan və bitki növlərinin mühafizəsi və bərpa olunması sahəsində tədbirlərin görülməsi, əhali arasında ekoloji təbliğatın və maarifləndirmənin gücləndirilməsi Heydər Əliyev Fondunun xüsusi diqqət yetirdiyi məsələlərdəndir. Azərbaycan ərazisində ceyranların mühafizəsi, reintroduksiyası və tarixi areallarının yenidən bərpası layihəsini həyata keçirən fond tərəfindən təşkil olunan ceyranlar sərgisi həm öz orijinallığı, həm də tərənnüm etdiyi ideya baxımından diqqət çəkir. Azərbaycanda və ölkədən kənarda təşkil olunan bu sərgidə nəsli kəsilməkdə olan ceyranlara diqqət cəlb etmək məqsədi ilə ceyran maketləri hazırlanıb və bu maketlər dünyanın müxtəlif ölkələrindən olan rəssamlar tərəfindən bəzədilib. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə başlanılan Ətraf mühitin mühafizəsi üzrə beynəlxalq dialoq kampaniyası çərçivəsində ekoloji təhlükəsizliyin təmin edilməsi və ətraf mühitin mühafizəsi sahəsində gənclərin biliklərinin artırılmasına xüsusi önəm verilir. Heydər Əliyev Fondu Azərbaycanda yeni nəşr mədəniyyəti yaratdı. Bu, özünü həm nəşrlərin mövzu seçimində, tərtibatında, həm də hədəf kütlələrinin müəyyən olunmasında göstərdi. Fond tərəfindən hazırlanan nəşrlər, ümumilli lider Heydər Əliyev irsinin yaşadılması, Azərbaycanın tarixi, Qarabağ həqiqətləri, milli adət-ənənələri, musiqi, mətbəx, iqtisadiyyat, sosial, ekologiya, eləcə də dövlət və cəmiyyət üçün vacib olan mövzuları əhatə edir. 1992-ci il fevralın 25-26-sında Azərbaycanlıların soyqırımı faciəsi sağalmayan bir yaradı. Mən bu barədə çox yazmışam. Doğrusu, mən Qarabağ gündəliyi kitabını bu hadisələrdən sonra yazmağa başladım. Gördüm ki, artıq susmaq mümkün deyil. Heydər Əliyev Fondunun dəstəyi ilə bu kitab işıq üzü gördü. Mənim arzum bu idi ki, Azərbaycan haqqında kitab çap edim. Heydər Əliyev Fondu bu baxımdan mənə dəstək göstərdi. Məlumatların toplanmasında yardımcı oldular. Azərbaycana yenidən səfər etdim və bu ölkəyə həsr olunan kitabı nəşr etdik. Azərbaycan musiqisinin deyir, sütunu olan Üzeyir Hacıbəyevin bütün külliyyəti çap olunub. Bu, həm bugünkü nəsil üçün, həm gələcək nəsil üçün böyük bir hədiyyədir. Bu işlərinə görə mən fonda xeyirxahlar heykəlini qurardım. Heydər Əliyev Fondu fəaliyyətini xeyirxah insanların dəstəyinə arxalanaraq həyata keçirir. Humanizmə, mərhəmət və nəcibliyə söykənən fəaliyyətin nəticəsidir ki, bugün fond insanların ümid yerinə çevrilib. Kollektivi çox az olan bu Heydər Əliyev Fondunun çox qısa bir müddət ərzində bu qədər böyük geniş miqyasda uğurlar qazanmağının məli gərək mən onun sirrini anlamışam. Ən əsas çox yüksək peşəkarlıq, mobillik, fantastik işgüzarlıq və son dərəcə səmimiyyət, qarşılıqlı anlaşma, inam, etimad və kömək. Yəni, bütün bu keyfiyyətlərin nəticəsi olaraq Heydər Əliyev Fondun çox az, mən yenə deyirəm, sadəcə çox kiçik kollektivdir, amma bu qədər böyük işlər görürlər. Fondun bütün əməkdaşları gənc, enerjilidir. Bugünün texnologiyalarını bilən şəxslərdilər. Məsələlərə cəld reaksiya fondda xarakteri cəhətdir. Bu adamlar həmişə gülər üzdülər. Həmişə enerji doludurlar və istəyirsən ki, bu şəxslərlə güləsən, birlikdə işlər yaradasan. Əlbəttə ki, bir daha demək istəyirəm, ölkəyə bağlı şəxslərdilər. Heydər Əliyev Fondunun varlığı, onun apardığı işlər, Azərbaycanda gördüyü işlər Heydər Əliyev ideyalarının, Heydər Əliyev istəklərinin, arzularının həyata keçirilməsi yolunda çox böyük fəaliyyət göstərdi. Yəni, bugün Heydər Əliyev Fondunun olması, elə Heydər Əliyevin Azərbaycanda olması deməkdir. Fondun fəaliyyəti artıq hər kəsə bəllidir.
görülən işlər bir çox sahələri, elmi, təhsili, mədəniyyəti, səhiyyəni, sosial sferanı əhatə edir. Lakin onları birləşdirən bir amil var. Bu da Azərbaycana, vətənə xidmət etmək arzusu və şərəfidir. Bu yolda bizə kömək edən, bizi dəstəkləyən, bizə inanan hər bir insana öz dərin minnətdarlığımı bildirirəm. Fondun əməkdaşlarına, gənc, istedadlı və insan problemlərinə heç zaman biqənə qalmayan komandamın hər bir üzvünə öz xüsusi minnətdarlığımı bildirirəm. Və bir daha sizə əmin etmək istəyirəm ki, Heydər Əliyevin adını daşıyan fond Azərbaycanın bugünü və gələcəyi naminə bundan da artıq işlərə hazır və qadirdir. Bu fond sübut etdi ki, istənilən sahədə, istənilən məsələ həll oluna bilər. Əgər istək olarsa, əgər iradə olarsa və əgər xoş niyyət olarsa. Bu fondun çox şahəli fəaliyyətini əgər bir sözlə xarakterizə etmək mümkündürsə, mən xoş niyyət deyərdim. İnsanlar məmləkətlərini sevər, hər insan sevər. Amma Haydar Bey qədər Azərbaycanı sevən insan yoxdur. Yəni, bir Azərbaycan sevdalısıdır. Mühtərəm qardaşım, hiç endişə etmə, rahat uyu. Çünki sən nə istiyorsan, səndən sonra gələnlərə verdiyin ışık, parlak bir şekilde yolunu devam ediyor. Azerbaycan büyüyor, gelişiyor, güzelleşiyor. Bundan sonra daha da güzelleşiyor.